Ermənin başını gözünü yarıb torpaq alırıq, qan tökürük, torpağımızı istəyirik. Öz müsəlmanımız, öz cəmaatımız bizə bir metr artıq yol vermir ki, rahat yaşaya bilək. Kanalımıza müraciət edən Binəqədi rayon sakini Şirin Ovanar deyir ki, dövlət neft şirkəti onların yaşadıqları ərazidə olan neft buruğu olmasını səbəb göstərərək və evlərin qanunsuz tikilməsini bildirərək onların yollarını daraldıb və dəmir borularla hasarlayıb. Şikayətçi isə 6 ay ərzində 6 ev üçün həmin ərazidə 2 yol saxlanıldığını, onların yollarının isə daraldığını deyir. Məsələ ilə bağlı Sokar neft şirkətinə müraciət etdikdə isə həmin neft şirkəti onların müraciətindən sonra məhkəməyə verib. Məhəllə sakinləri də yaranan problemdən dolayı öz narahatçılıqlarını dilə gətirib və aidiyyəti qurumlara müraciət edərək onlara kömək edilməsini xahiş ediblər. Daha ətraflı şikayətçilərin dilindən eşidək. Axşamınız xeyir olsun. Mən Şirin Ovan, Araqçı Otanalı, Binəqədi rayonu, Binəqədi kəndi, 3-cü mədən, korpus 143, mənzil 121, 2007-ci ildən Binəqədi kəndində yaşayıram. Deməli, möhtərəm kanal 13 əməkdaşlarım, mənim sizlə müraciətim budur ki, mən 2007-ci ildən burada yaşaya-yaşaya, mənim neft şirkəti gəldi ki, qanunsuz ev tikmisən, qanunsuzluqdur, mənim yolumu, indi sizə çəkilişdə göstərəcəm, yolumu tutdular. Halbuki mən o zaman əməliyyatdaydım. Amma buna baxmayaraq, deməli, 6 ay ərzində, həmin o 2 ev üçün qoyulan yolda 6 dənə ev düşüb. 6 dənə ev düşüb. Bu saatda hal-hazırda deməli 6 dənə ev düşüb. Həmin 2 yoldan o 6 ev istifadə edir. Bir vətəndaş kimi sizdən artıq dərəcədə xahiş edirəm və sizə müraciət edirəm ki, mənə öz köməyinizi göstərəsiniz və bunları işıqlandırasınız. Baxın, ay məmurlar, bax deyirsiniz ki, qayda qanun var. Yaxşı, mən qanunsuz ev tikmişəmsə, bu boyda qaradok burada hardan düşür? Baxın, fikir verin. Mənim bu yolumu burada, deməli 2007-ci ildən, mən yaşaya-yaşaya, burada 2007-ci ildən yaşayıram. Mənim yolumu tuturlar, amma qaldı ki, bu qədər burada, buna niyə göz yumurlar? Bax, necə qanunsuzum? Mən Rövnəq müəllimə məktub yazdım, məktub ünvanladım ki, mənə kömək eləyəsiniz. 2 az yaşlı uşağım var. Mənə balaca bir dar yol qoyublar, bir cığır qoyublar, səhər mənim ölümüm var, dirim var. Yəni, bax, bu gördüyünüz, bax, bu binalar son 6 aydəcə. Mənə neft şirkəti neynədi? Mənim köməli əvəzində mənə götdülər, məhkəməyə verdilər. Bax, bu da neft şirkətinin burğudur. 2009-cu ildən fəaliyyətini dayandırıb, amma qaldı ki, onun qarşılığında burada villalar tikilib. 6 ay müddətində burada villalar tikilib, o balaca cığırda mənim yolumdur. Yaxşı, bu qanun qarşısında aciz isə, hamı qanun qarşısında aciz isə. Mənim bilməyim bu qədər. Xahiş edirəm, mənə bir kömək edirlər. Rüstəmov Ziba, Atasoltan qızı. 2006-dan biz burada yaşayırıq. Bu yol 2 nəfər üçün qoyulmuşdu. İndi nə maşın düşür, nə maşın çıxa bilir. Adam veş gətirə bilmir. Çünki yolları bağlayıblar. Xahiş edirik ki, artıq dərəcədə bu yolları açarsınız. Biz bu qonşular burada bu neftin ərazisi deyə icazə vermirlər. Yolumuz bağlanıbdır. 6 evə verilən bu 3 metrdir. Sakinlərin giriş çıxışı çox çətindir. Bunu da evlərin tikintisinə neft şirkəti icazə verir. Sadəcə insanların yolunu bağlayır. Bunlar dərəcədə düzgündür. Xahiş edirik sizdən bunun barəsində bir ölçü götürəsiniz ki, bu insanların yaşam tərzi yaxşılaşsın. Yəni, burada işləməyən, 10 ildə işləməyən bir buruqdur. Yalancı faktor kimi bunu burada saxlayıblar. Yəni, bunların əlində əsas olsun ki, güya burada buruq var. Hansı ki, 10 ildə işləmir, heç bir əhəmiyyəti yoxdur. Sadəcə ondan pripisk eləyib, ondan aylıq məvacib yazıb, özləri üçün xərc deyirlər. Burada da əlavə olaraq, əgər icazə yoxdursa, əlavə olaraq 7-8 ev tikilib. Tikilən evlərə icazə var, sadəcə insanların gediş-gəliş yolunu bağlamasına icazə yoxdur. Bu nə dərəcədə düzgün? Xahiş edirik ki, alıb bunu yerindəcə baxıb araşdırasınız. Buna uyğun olaraq insanların yaşam tərzinin yaxşılaşmasına köməli edir.
Mən də bir qonşu kimi narazılığımı bildirirəm. Ən əsasən də bizim qatımızda yol yoxdur. Bir metr kimi yol qoyublar. Qəfil bir hadisə baş versə, fövqəladə bir hal olsa, ölüm itim olsa, müsəlmançılıqdır. Erməninin başın gözünü yarıb torpaq alırıq, qan tökürük, torpağımızı istəyirik. Öz müsəlmanımız, öz cəmaatımız bizə bir metr artıq yol vermir ki, rahat yaşaya bilək. İcazə verirlər villalar inşallah düz burğun 3 metrəliyində boyda evlər tikilir. Buna qanun icazə verir, bir metr artıq əlavə yol vermir ki, cəmaat rahat keçsin. O qonşu gündə hər həftə bizim qonşular arasında qırğın, üz göz olmuşuq. Yolla su həyatdır, cəmaatı zülmə qoyublar. Şikayət elədiyi neft şirkətinə ki, bizə xahiş edirik, kömək eləyin, yol verin. Bunlar ancaq onun əsasında götürdü bizə məhkəməyə verir ki, qanunsuz ev tikmişsən. Qanunsuz evi mən tikmişəm 2007-ci ildə. Ancaq 2021-ci ildə binalar inşa edilir, villalar inşa edilir. Xahiş edirəm, qanun da çərçivəsində bizə köməkliyi eləyəsiniz. Heç olmasa bizə 1, 2 metr, 3 metr enliyində yolumuzu artırsınlar. Heç kim heç kimə mane olmasın.